izleyiciler, bu video ZIP proyektiyle alakadar olarak çektiğim ikinci videomdu. Bu proyektte yeniliklerle bağlı ve aynı zamanda yatırımla bağlı olarak sizlere malumat vereceğim. Bugün sizlere ZIP Partner Programı, ZIP Yatırım Programı ve ZIP Bankacılık Okulu'ndan alakadar olarak malumatlar vereceğim. Burada ortaklık programı var. Ortaklık programı ne çalışır? Burada ticaret pazarlanmasıyla zip.com ile birlikte pul kazan ve bu arada tüm ortaklık programlarının bir sitede toplanışı ile gelirdi. Ve burada finans sektöründen bahsedilir. Burada diğer işte Cloud, Invest, Holder ve diğerlerinden olan projeler bayağı malumat verilir. Burada ortaklık programı zip.com üzerinden bir çox xidmətləri birləşdirdiyindən bəhs edir və birinci mərhələdə faiz %4'dür və ikinci mərhələdə bu %3, üçüncüdə %2 və dördüncü mərhələdə isə %1'dir və burada ortaq birinci səviyyə yönləndirmələrin olduğu yeni müştərilərin şirkətə gəlməsi ilə əlaqədar olaraq verilir və eyni zamanda digərləri də onların dəvət etdikləri ilə bağlı olaraq verilir. Burada Messenger Zip Chat var və burada mesajlaşma uygulamasıdır. Kanal, grup, söhbətləri və digər funksiyaları da var eyni zamanda. Və burada necə pul qazanmalısı barədə də məlumatlar verilir. Və burada Zip yatırım barədə məlumat toplamış olarsaq, Zip yatırım barədə digər videoda məlumat verdim. Lakin bu videoda daha detaylı olaraq sizlərə məlumat verəcəyəm. Və eyni zamanda Zip Bank var. Zip Bank da bu digərlərinin hamısını demək olar ki, qarşılayır. Və Zip Holder var. Zip Holder Zip şirkəti ilə birlikdə stabil bir kar, yəni qazanc alımıdır. Zip Holder sistemi portföy sabit zaman və risk içərməz və borsada hər an satılmış ola bilər. Zip aktivinə sahib olun deyə bir də bölüm vardır. Zip Holder sistemi var. Zip Coin, kripto, para ilə əlaqədar olaraq bu sistemlərin necə çalışmağı ilə əlaqədar olaraq bilgilər var və Zip sisteminin gəlir şəkilləndirilməsi var. Məsəl üçün, media bloğu var və burada pullu dosya depolama var, pullu sistemi var. Kredit depozit sistemləri var, eyni zamanda xarici yatırımlar var, protokol var. Bu demək, ödəmə ilə bağlı olan Zip Pay var, bloksuz kayıt dəftəri olan Zip protokol var, Zip Trade var, ticarət platformu və Zip Exchange var, elektronik takas sistemi deyirlər və burada Holder'in ilə bağlı olaraq da Zip çalışması ilə bağlı olaraq da məlumatlar verilibdir. Eyni zamanda burada siz Zip şirkəti ilə əlaqədə olaraq Panama şirkəti və Seychelles şirkəti, eyni zamanda Estonya'da qeydiyyatı var. Bir çox şirkətləri özündə birləşdirir bu şirkət. Yəni, belə baxdığımız zaman gerçəkdən də çox böyük bir şirkət olduğunu biz görə bilirik. Yəni, bunu biz görə bilirik. İndi də bu haqda məlumat verəcəyəm. Bu məlumatların əsasında da sistemin necə işləməsində baxacaq. Və burada Zip yatırım bölümünə girərək yatırım hesabı açma deyə məlumat verəcəyəm burada. Bəli, hal-hazırda hesab açıldı və burada biz burada mənkul qiymətlər piyasası var deyirlər. Yəni burada işte para, pul dövriyələridir, forex fonlarıdır, ümumi yatırımlardır, indekslərdir, PAMI və MAMI-lərdir, ikili opsiyon saytlarıdır və digərlərini ticarət baxımından digərlərə göstərə bilərik. Və burada göstərildiyi kimi yatırım miqdarı məsələn 30 gün və 60 gün, 90 gün üçündür. Və biz burada dollarla göstərə bilərik bu məbləğləri və eyni zamanda Zip Coin ilə göstərə bilərik. Baxın, burada Zip Coin və dollarlardakı fərqi görürsünüz çeşidləndirmə şəkli olaraq. Və burada da biz də yatırım edəyək. Məsəl üçün mən də hal-hazırda Zip balansa gedək. Zip balansımda mənim 250 Zip Coin var. 250 Zip Coin-də hardasa 119 dollar eləyir. Mən 119 dolları yatırım edəcəyəm bu sistemə. Və bu sistem bizə gələcəkdə nə qədər qazanc verəcəksə, bunlara da bir baxaq. Məsəl üçün mən 30 günlük əgər 250 Zip Coin-ə yatırım edəcəm, bu
aylık ortalama 44 zip coin kazancı olacak. 60 gün ilerlesem 47, 90 gün ilerlesem ortalama olarak 52 zip coin aylık olarak kazanacağım. Ama bunu 90 gün ilerleyeceğim. Ve bu işlemde ne derece de bunları göstereceğim. Burada yatırım yap değilik. Yatırım yap dediğimiz zaman burada kilitlenmeyle bağlı olarak mermat verilir. Eğer burada sigortanı işlerse bizden 6% kamis yapacak. Bu da tabii ki lazım değil. Ve biz burada bunun için de buradan şifremizi dahil ederek hesap işlemini açar ve sizlere de göstererek. Bunlarla burada görseneceği ve 119 dolar yatırımımızı elenmiş olacağı. Hal-hazırda malumatlar yenilenir. Bəli, hal-hazırda ana hesabdan istifadə edəcəyik və yatırım yaradın deyirəm. Beləliklə, vəziyyət gözlənilir hal-hazırda və gəlirimiz toplamda 101 zip coin olacaqdır və burada da məlumatlar işlənəcəkdir. Və bu tahakkuk keçmişinə düşəcək. Baxın, burada yatırımlara düşdü, bekliyor yazıb. 249.999 yani 250 ardaca və bizim faizimiz toplamda %40 olacaqdır. Burada da detayları görə bilərsiniz ki, nə qədər biz yatırım etdik bu proyekt vasitəsilə. Bəli dostlar, bu videoda yatırımla əlaqədar videonu çəkmək istədim və bundan başqa da coinli ilə əlaqədar olaraq videolar çəkəcəyəm və sonra da demək ki, Türkcədə video çəkmək istəyirəm və ya ingiliscə və cəlillərə də gəzikdə də seçə bilərik. Özünüzə yaxşı baxın dostlar, bizim proyektinə güvənmək və ya güvənməmək davam etsin şəxsi yararınızı, lakin mən güvəndim yer sistəmdə. Yəni, digər pis saytlarınızda belə deyim də, bu daha yaxşıdır, yəni daha güvənlidir, daha məqsəd uyğundur. Hamınıza təşəkkür edirəm videoyu izlədiyiniz üçün, çox sağ olun, minnətdar.